Respublikamızın cənub bölgəsində əvvəllər həsirçilik sənətini öyrənənlər də çox idi, öyrədənlər də. İndi isə belələrini barmaqla saymaq olar. Bu sənədi yaşadan, bataqlıqda bitən qamışdan müxtəlif məişət əşyalarını ərsiyə gətirən insanlardan biri də Masallının Türkoba kənd sakini Şirin Əsədullayevadır. İndi onu tanıyacağıq və əl işlərinə baxmaq şansımız da olacaq. Həsir zəmbillər, şlyapalar, çantalar, saxsı qablar üçün tutacaqlar, tərəzilər, asılqanlar. Bu kimi məmulatlar günümüzdə də məişətdə istifadə olunmaqdadır. Şirin Əsədullayeva 28 ildir həsirçilik sənəti ilə məşğul olaraq bu peşəni unudulmağa qoymur. Fabrik şəraitində istehsal olunan çoxsaylı məişət əşyaları olsa da həsirlərə də bugün ehtiyac duyulur. Cənub bölgəsi olduğuna görə bura bilinir ki, rütubət zonasıdır. Ona görə bundan çox istifadə edirlər ki, yəni bu reumatizmanın qarşısını alır. Reumatizma evlərdə də qabaq sərirdilər bundan. O körpə uşaqlar hamısı bunun üstündə böyüyüblər. Zəmbildəki çanta kimi istifadə edirlər. Çox bərəkətli olur. Həmişə çantanla bazara gedirsən, həmişə dolu gəlirsən. Çantadan fərqi odur ki, bunun içərisində bir şey qalanda xarab olmur. Sənətkar deyir ki, bu gözəl əl işlərinin alınması üçün ilk növbədə qamışın lıx, pizə, ziyalıq, cil kimi növləri bataqlıqlardan yığılır. Xammal müəyyən texnoloji proses dövründən sonra yararlı hesab edilir. Bunu yazda, may ayında çöldən yaşıl formada dərib gətirirlər, həyətdə qurudurlar. Bunu yoldaşım mən üçün gətirib, qurutmuşam, saxlamışam qışa. Qışda da qurudandan sonra da bunu istadırsan, sonra nə bilim sort edirsən, birili xırdalı, höyürürsən, sonra da başlayırsan toxumağa tikməyə. Hazırlanması çətin olan, lakin çox gəlir gətirməyən həsir toxuma ilə bağlı sənətkarın gələcək nəsillərə tövsiyəsi də var. Qoca nəsillər elə bil ki, dünyasını dəyişiblər, biz orta yaşlı insanlar bunları tikirik. İstəyərdik ki, uşaqlar da öyrənsinlər də və davam eləsin, tarixə düşməsin. Neçə ildən sonra deyərlər ki, tarixdə belə bir şey var idi, muzeyə qoyarlar və istəyirik ki, bu davam eləsin həmişə. Şirin Əsədullayeva əl işlərini Abad sənətkarlıq mərkəzlərində satışa çıxarır. Qiymətlər isə 1 manat, 25 manat aralığında dəyişir. Aygün Əliyeva, Elviz Nəsirli, Masallı.